Qoranboyda növbəti sel suları yenə fəsaddlara səbəb olub. Leysan yağışları nəticəsində körəkçay çayında suyun səviyyəsi artıb. Yaranan sel suları Qoranboy rayonunun Nizami Deylmanlar, Azad Borsunlu və Nadirkənd kəndləri arasında əkin sahələrinə, yol infrastrukturuna, Azad Nizami avtomobil yolunda olan körpüyə və Todan kəndində bir fərdi yaşayış evinin yardımçı tikilisinə ziyan vurdub. Deyirmanlar kənd tam orta məktəbinin həyətinə və zirvəsinə dolub Bundan başqa Goranlı qazançı və Körəksay qəsəbəsində güclü sel gəlib. Goranboy rayon icra hakiməti rayonun digər məsul şəxsləri və xidmət sahələrinin rəhbərləri ilə birlikdə selin fəsad yaratdığı ərazilərdə mövcud vəziyyətlə yerində maraqlanıb. Rayon icra hakiməti yanında Fövqəladə hallar komissiyası tərəfindən müvafiq texnikalar əraziyə cəlb edilməklə sel sularının əhalinin yaşadığı əraziyə keçməsinin qarşısı alınıb. Fəsadların aradan qaldırılması istiqamətində işlər davam etdirilir. Fuad Nacimoğlu Mehdi Rəşid APA TV Goranboy